Mən Həsən İbadullah Gümüşü doğulu Cəbrayılın rayonu Böyük Mərcan kəndindənəm. Mənim də orada yazılı var ki, orada şikayətim nədəndir? Boş saman, bitilmiş saman yerinə su verilir, su arılmaq gələcək məsələn 5 gündən 10 gündən sonraki heyvan otarmaq. Amma orada yerində göstərilir, çəkilişdə göstərilir ki, mənim yoncama su verilmir. Xahiş edirəm sizə, mediada onu yayınlayasınız ki, bizim nazirlər ona qulaq baxsınlar, bir nəticə göstərsinlər ki, görək bizim başımıza nələr gəlir. Bax, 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 bu da, bax, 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 gör hara qədər zırdı, bax, bax, mən su tapıram, mən gedəm yerimi su artırmağa, yerimi su armağa. Bax, dəyində, bax, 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 az yerdə, hələ, bax, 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 bir beləzim, bax, bu, şunu su arıcı, bax, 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 göz qabağında, bax, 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 görürsən? İbadullah. Bax, indi sənin görmə, mənim şox şehranım, mənim telefonuma niyə cavab vermir? Bax, bu, bax, göz qabağında. Hə, bəyər bax. Qolunda Allah bu dünyasını versin, Allah rəhmət eləsin. Hə, bəyər ağzın aldı. Allah qorun, nurla dolsun, hər şahid ailəsini gətir, qoy bilər yerə ki. Yəb, belə eləməyə, cəmatım, bir şuan dalıb yer suarırlar, bax. Susan deşiyindən nəyin ətini? Susan deşiyi tutacaq. Susan deşiyi yox. Deyib, deyib, bu bərəyə bax. Bərəyə bax, indi bağlamışsın, nə onu sən? Kim bağlı? Ona yaram, buranı Allah qalın. Ay, bəs o kim bağlı? Bərəyədən bax, su gedir. Susan deşiyindən, o boyda yer su arılı. Sən əvvəl bəstirin. Ay, nə bəstirin? Susan deşiyindən o boyda yer gedir. Zaman Susan deşiyindən, ben hayatım, gedin o boyda Susan deşiyindən o boyda yer su içər ha? Heç zaman su qoyanda o boyda su içmir. Ay, o anda sen deşiyi açtın. Çiçen deşiyi. Çiçen deşiyi bir böyle yer yer yarıya kadar içmez. Mən gedəcəm çəkəyəm, hara gedəcəm? Ey, yekə kişisən, adamın qanacağı olar, mərfət olar, ə. Qanacaqsız səndə, mərfətsiz səndə. Bu, Susan deşiyi cəmat tutacaq, ə. Ay, Susan deşiyinə bir su içi. Teyzədən gələn su hara idi? Ay, hara gedir? Belə indi bağlanıb o. Nə bağlanıb? Hara bağlanıb? Ay, belə bağlanıb, köynə belə olsa, köynə torpaq olar o. Ondan ənə gedib gör. Susan deşiyi bir belə su gələr mi? Geri gəlir. Hara, hara, hara. Yalına, yalına nənə. Hər rəngə bilmə, sahib göstərim hara. Yalına nənə su gedib, bax. Ha, gəl də hər rəngə bilmə. Gəl, gəl. Gəl, gör, hara gedəm. Damağa satsan deşiyini qoymur, gəl, su gedib. Gəl. Bax, gör, orada nənə su gedib, mən onu 10 dəfə gəlmişəm ora. Sənin qarnın dərdir, nədir? Mən oraları gəlmişəm, ortaya o yanına yana su yoxdur, oradır. Aya, bir yer içir, yonca bir belə yerdə yonca su içər. İbadullah, qarnın dərdindir, qarnın. Yox, qarnımın dərdi ayrı şeydən. Ayrı niyə qədər niyə belə eləmirəm? Hə? Hə, oğlum məni salıb qanadan, gəlin cavab verim. Burada sən deşiyindən su gedib, burada deyə... Ay, nə sən deşi, sən də yaxşı yox, sən deşi. Sən deşi. Ümmətin yerinə bir an 10 metr su gedib, oğluyla burada şəkirsin. Ay, yaxşı eləyirəm şəkirəm, hə? Mənim yerimi niyə yanmalıdır? Mən niyə bu gündə tərəfim qalmalıdır burada mənim? Gəl bura, dara, gəl bura. Mən tərəfim niyə qalmalıdır burada? Niyə baxmalıdır mənim burada? Su vermişsən deyim, bax da. Ha, gəl, göz, göz gəldəndi, bax, niyə gəldi şey eləmir? Sənin burada yerin olsa su getməyəcəkdi sənin yerin. Nə? Buradan indi bu sənin yerin olsaydı getməyəcəkdi. Mən bələyəmi bağlayıram. Ha, o köynə bələydir, o təzə bələydir. Ha, bu təzə bələydir. Mən bu yeri tamam köynə bələyini, təzə bələyini tanıyır. Mən buranı mal alacağam, şumlayacağam, mal ümmətimə danışmasam da. Buranı şumlayacağam, qoymayacağam, otdan alacaq eləyəsə. Ha, onu otdan alacaq eləyəm, nə bilim, nə cəbətin alacaq. Mənim yerim orada yanır, mənim yerim yanır. Ha, buranı çək, bir belə göl yığmısan bura. İki yerin suyu var burada. Ha, bu belə olur. Ha, zəhmət çəksin arxın artası. Arxın, arxın tirəsini yaxşıbatını o tərəfin rəyini gülsün. Zəhmət çəksin eləsin aparsın da. Bir yerin suyu var burada. Artaq. Niyə olmalıdır? Mən çox deyirəm bu durum ki deyim mənim telefonumu açsın. İndi onu mən sizə hamısını ona göstərəcəm. Dayan. Bəri çəkək. Beş metr orası. Mən kənd təsərrüfatı nazirliyindən xahiş eləyirəm.
Su Təsərrüfat Nazirindən xahiş edirəm. Belə israfçılığa yol verməsinlər. Belə küləş yerləri su artırırlar. Mehman, mehman pulu alır, yer su artırır, ondan həmən Məbşul Ceyran'a verməsə, Məbşul Ceyran'ın gözü kölgəli olmasa, indi bunu çoxdurunda gözü atmışı qalır. Allah, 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 küləş yerini su artırırsa. Allah, gəlim eləsin, gəlim. Bax, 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 göz qabağından, bax, bax, bax. Mən Su Təsərrüfat Nazirliyini xahiş edirəm, Kənd Təsərrüfat Nazirliyini. Biz küləş yerləri su artırınca bizim qoncamız əldən gedir. Biz qoncamız su arvar istəyirik. Belələr harınlıydı. Sıçan deşiyini. Adlarını qoyurlar, Allah o dünyasını versin, Allah rəhmət et. Şəhid ailəsin, Allah görünür. Əmin olsun, şəhid ailəsin deyir, bizim başımızı kəsəsin. Bizim yerimizi su armayacağız. He? Kimdi şəhid ailəsi? Mən nə bilim kimdir? Hansına deyirsən, yerimə şəhid ailəsi. Hani mən qalmalıyım belə? Bir yerin suyu var da, burada zəhmət çəkin, arğın atlatsın, yılsın kanalı aparsın da. Mənim şofeyə su verdirmir ki, limitimiz çatmır. Bir tərəfdən də taxıl yerlərin su verir, su civarından pul istəyir. Məcbur qalır o da kimdənsə 5 mantala. 5 mantala yer su artırır, taxıl yeri. Amma mənim yerim, bax, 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 bu cürə, bax, sikən o... Qoylaq salıb, bax, bax, buyur. Bax, gəl yaxınına çək. Bax, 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 bax. Burada yonca əmələ gələrmi? Bax, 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 bax. Bax, göz qabağından. Burada yonca əmələ gələrmi? Bax, buranın harasından gəlsin. Mən burada nə məhsul... Əkim, biçim götürürmü ki, mən sərdini məhsul götürürəm. Bax, bax, bax. Bax, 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 bax. Bax, mənim, bax, mənim məhsul olan pay torbadır. Bax, burada hansı məhsulu mən götürə bilərəm ki? Bax, göz qabağındadır. Bax, bax. Mənim şof Tehran'a da deyirəm, deyir ki, ged əlini hara, qəlbi də qoyuram. Mənim şof Tehran telefonu açmır ki, sən kimsən, mən sənə telefon açam. Bax, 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 burada hansı mənim məhsulu götürüm? Ulu önlərimizin davamçısı, hörmətli prezident, bir belə yazmaq, bir belə deməkdir. Nazirlərdən də mən xahiş eləmişəm ki, bunun haqqında ölçü götürmürlər. Bilmirəm, kirvədilər, qudadılar, bilmirəm nədirsə. Bax, bunlar, bu yerdən hansından bir məhsul götürmək olar ki, mən 14 ailə üzvüm var, 7 nəvəm var, mən bunun hansını dolandırım, bax bu yerinlə, hansı məhsul götürüm mən? Yonca çiçəkliyibdir, baba, baba, yonca çiçəkliyib, burada bir qarışdır. Bundan hansı məhsul gözləmək olar? Biz kimə dərdimizi deyək? Arxası bağlıdır deyin. Arxası bağlıdır deyin, bizə əhmiyyət yerin yoxdur. Bizim ancaq ümidimiz sizədir, hörmətli prezident. Kətdə Sərfət Nazirinə də müraciət eləmişəm. Taxıla su həyəlib, taxıl yerinə, küləş yerinə su boş ki, küləş yerinə su verir, verdirir. Amma bax, bu cürə mənim məhsulum əldən gedir, yoncam tə. Biz keçən 2017-ci ilin, sentyabr, oktyabr ayından əhdiyim yerə mən bir dəfə, bax, bir önki günə qədər, iyulun axırıdır, mən bir dəfə buranı su varmışam. Mən hansı məhsul götürüm, nə ilə dolanım mən? Bax, göz qabağındadır, bax, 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 buyur, gəl bax, gəl çək bunu, bax. Mən bundan hansı məhsulu götürürüm ki, mən yer suarım ki, mən bundan gedib aparım heyvanım. Heyvan becərim çərçi günü ya satın, kəsim verim nəvələrimə ya özüm 14 başa, ya da satın mən nə edeyim. Bax, bundan hansı məhsulu mən götürməliyəm. Bax, bundan hansı məhsulu götürməyirlər, bax. Bax, hansı məhsulu götürürüm mən bundan ki, bax, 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 göz qabağındadır, bax. Bu çərtdaxlar, mən bundan hansını məhsul götürürüm. Mehmana deyirəm, mehman deyir, gedə əlin hara qəlbidir qoyuram. Gəlinə deyirəm, gəlin mənim telefonum açmıyor. Mənim şov Tehranı bəlkə də 50 dəfə zəng eləmişəm. Bax, bu məhsulu hardır, hansından eləmək olar? Telefonu atım oradan, telefonu itəcək oradan. Bax, buyur, bax, bax, bu kanaldan. Ayrı vaxtı deyir ki, sən bu kanaldan neçə aydır su gəlmir? Dəndə də deyir ki, bizim limitimizi qutarıq. Bu su, kanala su gəlibdirmi ki, görə bu kanalda su var yoxsa yoxdur? Neçə aydır, bax, mütəxəssislər. Rəy versin ki, bu kanalda neçə aydır burada su gəlmir. Bu limit hardan yoxa çıxır? Hardan yoxa çıxır, bizim başımız çıxmır. Biz, ay hörmətli prezident, ay sənin başına dönüb. Danışan da Cəbir Ayran, Böyük Mərcan Kət sakinidir. Həsən Əvibadılla Gümüşü doğrudur. Bax, bundan hansı bir məhsul götürək? Biz hansından məhsul götürək? Biz qarnımızın dərdini kimə deyək? Yoxsa bu gəlir, bu yoncanı əkək, göz dağı olunca bunu ləvq eləyək yoxsa? Bizim dolanışığımda, mənim şəxsin mənim də dolanışığım, 7 nəvəm var, 14 ailə yüzüm var. Mən dolanışığımda ancaq bu yoncu ilədir. Yoncan da bugünə salandan sonra. Mən nə ilə dolanım? Heç bir yerdə də işləmirik. Heç bir yerdə. İcra etməyəti, deyər ged əlin hara qəlbidir qoyur da. Su idarəsi müdürü, mənim şov teyirəm deyər ki, ged əlin hara qəlbidir. Xayiş edirəm, onun üçün çəkib müraciət edirəm ki, bax göz bizə.
Xahiş edirəm, bir nə tərəflər, yol göstərin biz, bu yolla gedək biz. Bax, bax, yolla gedək biz görək ki, bizim başımıza nə iş gəlir, biz nə ilə dolanaq. Dolanışığımızın, şəxsən mənim dolanışığım yerimdə, bax bu sahi ilə. Çək, bələ, bu sahi ilə beləsinə çək. Mənim dolanışığım bax budur, bir bura dəl, bax, bax, yüzü belə, bax, bunun hamısı başlayır. Mən nə, bu içərinə mən gəlirəm işmə. Buradan mən nə biçəcəm, nə götürəcəm? İyunun axırıdır. Gəmi 2017-ci ilin sentyabr, oktyabr ayından əhdiyim torpağa bircə dəfə su verilir mənə. Mən burdan hansı məhsulu götürürüm, mən heyvanımla hansı ilə dolandırırım mən? Heyvanımı nə tərəf dolandırırım ki, heyvanımı da kəsim, mən ya satım, mən dolanım. Heç bir yerdə də işləmirəm. Xahiş edirəm. Sizdən dəfələrlə müraciət edirəm, hörmətli prezidentimiz. Bizə bir əlac eləyin. Biz də yazığıq. Bizi belə bir icra hökumətinin yox, bizi belə bir vaxtı keçmiş pensiyoneri gətirib qalıb burada. Xahiş edirəm onu buraxın, getsin astafqaya, yenisi gəlsin bir kəsərli olsun. Mehman təksindən pul umur ki, gətirməyə. Mehman da məcburdur ki, küləş yerinə su verə, oradan 5 manat aldığını aparı verib, mənim şüxdə yerənəm. Bu qədər. Xahiş edirəm, bundan bir nəticə götürün.